أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي وأفوض أمري إلى الله İnnallâhe besîrun bil ibâd. Aziz, değerli, mühterem Müslüman kardeşlerimiz, İnşaallahu Teala, Allah'ın izniyle mevzumuzu Şura suresinin 30. ayeti kerimesiyle başlamak isterim. Bu ayette Rabbimiz bize ne buyurur? وَمَا أَصَابَكُمْ min musibetin febima kesebet eydikum ve ya'fu an kesir ve ma asabakum min musibetin. Ey müminler, sizlere tabii ki burada kum zamiri müminlere gelir. Ey müminler, size belalar min musibetin, bir belalar, veliye-i şiddet, şiddetli belalar üzverdiği zaman, isabet ettiği zaman, febime kesebet eydikum ve ya'fu an kesir. Bunlar febime kesebet eydikum, bunlar sizin öz elleriniz ile kazandıklarınızdandır. Yani öz elleriniz ile kazandığınız günahlarınızdandır bu musibetler. Ve ya'fu an kesirin, ve birçokunu da Allah azze ve celle bağışlayar. Ve Allah Resulü sallallahu aleyhi ve sellem hadis-i şeriflerin birinde böyle buyurur: La yusibu abden nekbetun fema fevgaha evdûneha. Bir kula küçük ve büyük musibetler isabet etmez, gelmez. İlla bi zenbi, ancak günahları sebebiyle gelir. Yani sıkıntılar, dertler, belalar, musibetler, afetler ancak illa bi zenbi, günahlar sebebiyle, edilen günahlar sebebiyle gelir. Ve ma ya'fullahu anhu ekseru, ve Allah azze ve celle sizin ettiğiniz günahların çoksunu da bağışlar. Kale ve kara'a, bu Allah Resulü bu sözleri dedi ve Şura suresinin 30. ayetini okudu. وَمَا أَصَابَكُمْ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْد۪يكُمْ وَيَعْفُوا عَنْ كَثِيرٍ. Yani size isabet eden, size gelen musibetler, belalar ancak sizin ellerinizle ettiğiniz, ellerinizle kazandıklarınızdandır. Yani ettiğiniz günahlarınızdandır. Ve Allah birçokunu da bağışlar. Ve başka bir alimin böyle bir sözü vardır: اَنَّ الظُّنُوبَ مِنْ اَعْظَمِ اَسْبَابِ ذَهَابِ الْبَرَكَةِ مِنَ الْاَنْوَالِ. Yani günahlar, hakikaten günahlar, mallarınızın bereketinin gitmesine sebeplerin en büyüğüdür. Yani mallarınızın elinizden çıkmasının, mallarınızın bereketinin yok olmasının en büyük sebeplerinden biri de sizin günahlarınızdır. Ve qila enne Umar ibn Hattab radiyallahu anh, Umar ibn Hattab radiyallahu anh buyurur ki: mehtezzet erzu tahta kavmin, bir topluluğun, bir cemaatin ayaklarının altındaki yer titreyerse, illa li kesreti zunubihim, bu ancak onların ettiği günahlarının çokluğundandır. İstagfirullah, Allah'a istiğfar etsinler, bağışlanma dilesinler. Ve tubu ileyhi, veyahut da ve tubu ilallah, Allah'a tövbe etsinler, ona tövbe etsinler. İbn-i Kayyim rahimahullah, Allah ona rahmet etsin, böyle buyurur ki: وَمِنْ تَأْثِيرِ مَعَاسِ اللّٰهِ فِي الْأَرْضِ مَا يَحِلُّ بِهَا مِنَ الْخَصْفِ وَالزَّلَازِلِ
ve yemhaku bereketuha. Zelzeleler, yerde olan batmalar, yer üzerinde olan felaketler, yerdeki olan sıkıntılar Allah'a isyanın təsirindendir. Allah'a isyanın səbəbindendir. Masiyatullah, yani masiyat, masiyatillah Allah'a olan isyanlandır buyurur. Ve Allah'a olan isyanlar çoxalarsa yer üzerinde dəhşətlər, sıxıntılar, titrəmələr, zəlzələlər olar və yerin bərəkəti yox olar, mallarınızın bərəkəti yox olar. Və bir çox ayətdə də zəlzələ hadisələrinin səbəbləri bizlərə bəyan olur. Hədis-i şəriflərdə də bəyan olur. Təbii ki, hədislər Quranın təfsiri hesab olunur. Quranın təfsirindəndir. Və Allah Resulü sallallahu aleyhi ve sellem başqa bir hədislərdə, hədis-i şəriflərində belə buyurur. Lə təqumu səətu həttə təkfürə zəlazilu. Zəlzələlər çoxalmadıqca qiyamət qopmaz buyurur. Buna bənzər başqa bir hədisdə isə Lə təqumu səətu həttə yuqbəzəl ilmu. وتكثر الزلازل ويتقارب الزمان وتزهر الفتن ويكثر هرج وهو القتل. İlim bitirilmədikcə, ilim ortadan qalxmadıqca, zəlzələlər çoxalmadıqca, zaman qısalmadıqca, fitnələr ortaya çıxmadıqca, hər çoxalmadıqca qatil hadisələri, ölüm və öldürülmə hadisələri çoxalmadıqca qiyamət qopmaz buyurur. Bəzən yuxuda olan bir kimsəni, bir insanı oyandırmaq üçün o kimsəyə toxunuruq və yaxud onu sirkələyirik. Təşbihdə xəta olmasın, Allah Azza və Cəllə də biz qəflət yuxusunda olub günahlara daldığımız zaman bizi o qəflət yuxusundan oyandırmaq üçün, günah çuxuruna düşüb batmamağımız üçün üzərində qəflət ilə gəzdiyimiz bu yeri tərpətir ki, bəlkə oyanarıq. Bəlkə o qəflət yuxusundan oyanarıq. Bəlkə gözümüzü açıb günah bataqlığında olduğumuzu görüb oradan çıxarıq. Necə ki, İbn-i Əsakir rəhməhullah buyurur ki, Allah Azza ve Celle zəlzələləri yaxşılara bir öyüd olaraq, möminlərə bir rəhmət olaraq, kafirlərə isə bir əzab olaraq göndərər. Necə ki, Allah Azza ve Celle Türkiyədə olan zəlzələ nəticəsində dağılan evlərin altından 2 aylıq bir körpə uşaq, 2 aylık Muhammed adında bir köpek uşağı 48 saat sonra kurtaran Allah. Tabii ki bunlar bizim için bir ibret olmalıdır. Bu hadiseler bizlere ibret olarak yetmelidir. Aziz kardeşler. Ve Allah Azze ve Celle'nin her şeye kadir olduğunu unutmamalıyız. Necə ki, Rabbimiz En'am suresinin 65. ayəsində belə buyurur. Qul, Bismillahirrahmanirrahim, Qul, sən söylə, ey Muhammed, Huvəl qadiru alə en yəb'əsə aleykum azəbən min fəvqihim əv min təhti ərculikum. Sən söylə, ey Muhammed, o Allah, sizin ayaklarınızın altından, yani yerden ve sizin üstünüzden, üzerinizden, yani semadan sizlere bir azap göndermeye kadirdir. Ve Allah Resulü sallallahu aleyhi ve sellem yani hadis-i şeriflerinde böyle buyurur. Yekunu fi ahiri hazihil ümmeti, ahir zamanda, yani ümmetimin, bu ümmetimin ahirinde böyle bir hadise olur.
hasfın bir hasf olur. Yəni bir batma hadisəsi olur. Yerin içərisinə girmə hadisəsi. Yerin çöküntüsü. Yer çökmə hadisəsi olur. O məsxun bir məsx olur. Çevrilmə hadisəsi. Yəni məsx insanların heyvan şəklinə çevrilməsi. İnsanların şəklinin dəyişikliyi, insanın bir haldan başqa bir hala dönməsi. Necə ki, əvvəlki ümmətlərdə Allaha qarşı həddi aşan kimsələrə, həddi aşan qövümlərə, cəmaatlara, topluluqlara Allah bir əzab surətlərinin dəyişilməsi əzabını göndərmişdir. Onlar meymun və donuz şəklinə dönmüşdürlər. Bu zahiri mənada da ola bilər, batini mənada da ola bilər. Allah hər ikisini etməyə qadirdir. Zahiri olaraq insanların etdiyi çirkin əməllərindən dolayı surətlərini dəyişməyə qadirdir. Batini olaraq o heyvanın xüsusiyyətləri onlarda xalq etməyə Allah qadirdir. Və qazfın və bir qazf hadisəsi olar, buyurur Allah Rasulü. Yəni, bir partlayış hadisəsi olar. Təbii ki, Allah bizləri bunlardan, bu cür dəhşətlərdən hifz-ü mühafizə eləsin. Qalət Həzrəti Ayşə radiyalan dedi ki, Qultu ya Rəsuləllah, mən ya Allah Rəsul dedi. Dedim deyir. Ənəhliku, biz də həlak olarıq mı? Və fina salihun, yəni bizim içərimizdə, bizim aramızda salih insanlar olduğu halda biz də həlak olarıq mı? Deyə soruşur Allah Rəsulundan Həzrəti Ayşə anamız. Qalə Allah Rəsulü isə belə cavab verir ki, naam, bəli, izə zəxərəl xəbəsu, əgər çirkinliklər, fitnələr, şərlər, əxlaq-ı zəmimə, pis əxlaq, pis xüsusiyyətlər yayılarsa, onlar açıq, aşkar bir şəkildə edilərsə, siz də həlak olarsınız. Yəni, pislərə görə yaxşılar da həlak olar. Ancaq hər kəs qiyamət günündə əməllərinin niyyətlərinə görə dirilər, hər şey onlar Allahın üzrünə çıxar. Böyük günahlar, günahların ən böyüğü axır zamandadır. Və axır zamanda günahlar böyük olduğu üçün o günahların əzabı da çox böyük olacaqdır, demişdilər İslam alimləri. Başqa hədisdə Allah Rəsulü sallallahu aleyhi və səlləm belə buyurur. Yəti alənnəsi, insanlar üzərində elə bir zaman gələr ki, zəmanın, yəti alənnəsi zəmanın, insanlar üzərində elə bir zaman gələr ki, yəd'u fihil mu'minu, o zaman mümin dua edər, lil'ammeti, ümumi olaraq bütün insanlar üçün dua edər, gözəl bir dua edər. Fəyəqulullah, Allah Azə və Cəllə o mümin kimsəyə, bütün insanlar üçün dua edən kimsəyə isə deyər, ud'u li xassəti nəfsikə, özün üçün dua et deyər. Əstəcib ləkə, özün üçün dua et, duanı qabul edim deyər. Niyə görə bu hal olar? Çünki fəəmməl-əmmət, çünki ümumi insanlar fəinni aleyhim səh, Allah Azze ve Celle o kimsələrə çox qəzəb edər. Təbii ki, bu qəzəbin bir səbəbi də vardır. O kimsələr həqiqi mənada Allaha iman etməzlər. Sadəcə onların imanları dilindədir. Həqiqətdə isə imanları yoxdur. Qəlbində imanları yoxdur. Peyğəmbərlərinə, peyğəmbərə iman etməzlər. Necə ki, günümüzdə olduğu kimi, necə-necə kimsələrə Quran oxuyursan, hədis oxuyursan, onlar deyir ki, bizə Quran yetər, hədisi tərk et. Yəni, bizə hədis oxuma, Quran oxu. Halbuki o kimsələr bilmirlər ki, bu Quran, bu hədisi bizə rivayət edən kimsələr səbəbi ilə gəlib çatmışdır.
Bir gün biz o hadisleri inkar ederiksə, sabahı gün növbə Qurana da gəlib çatar, ondan sonra Allaha gəlib çatar. Təbii ki, hadisi inkar etmək sonu Allaha inkar etməyə gəlib çatır. Hadisi inkar edərək Qurana sıra gələr, Qurana inkar edərək Allaha sıra gələr. Və günümüzdə də eyni haldır. Bir gün günümüzdə hədisləri inkar edib, bizə sadəcə Quran yetər deyən insanlar çıxıb ortaya. Halbuki Resulullah sallallahu aleyhi ve sellem buyurur, Ələ diqqət edin, utitul kitabə və misləhu. Mənə kitab, yəni Qur'an-ı Kerim və misləhu, onun bənzəri sünnət verilmişdir. Və İmam Abu Hanifə rəhməhullah, Onun əzəm Əbu Hanifə rəhməhullah ta'ala belə buyurur. Ləvlə sünnətu, əgər sünnət olmasaydı, mə fəhimə əhədun minnəl Qur'an. Heç bir kimsə Qur'andan heç bir şeyi başa düşməzdilər, buyurur. Əhməd bin Həbbəl rəhməhullah belə buyurur. Və sünnətu əndənə, sünnət bizə görə, əsəru rəsulilləhi sallallahu aleyhi və səlləm. Resulullah sallallahu aleyhi ve sellemin nəqilləridir. Onun rivayətləridir. Və sünnətü sünnət tüfəssirül Qur'ana. Sünnət Qur'anı təfsir edər, açıqlayar. Və hiyə yenə sünnət dəlailül Qur'ani. Qur'anın mənalarının işarətləridir, buyurur Əhməd bin Həmbəl rəhməllah. İmam Şafii rəhməllah sünnət haqqında isə belə buyurur. Cəmi'u mə təquluhul ümmətü Əhl-i sünnət alimlərinin sözlərinin tamamı, hamısı şərhun lissünnəti sünnətin şərhidir, sünnətin açıqlamasıdır. Və cəmi'u sünnəti sünnətin tamamı isə şərhun lilqur'ani Qur'anın şərhidir, Qur'anın açıqlamasıdır. İmam Malik rəhməhullahu ta'ala isə belə buyurur. Əs-sünnətü səfinətü Nuhin, sünnət Nuhun gəmisi kimidir. Mən rəqəbəhə necə, kim ki o Nuhun gəmisinə minərsə, yəni sünnəti yaşayarsa, sünnəti həyatına tətbiq edərsə qurtular. Və mən təxəlləfə ənhə qariqə, kim ki o gəmiyə minmərsə, yəni o sünnəti yaşamarsa, boğular, həlak olar, buyurur. Allah Resulü sallallahu aleyhi ve sellem başqa bir hədisi şəriflərində belə buyurur. Lən yəhləkən nəsu həttə yə'ziru. Lən yəhləkən nəsu həttə yə'ziru. İnsanlar layiq olmadığı müddətcə onlara əzab gəlməz. Əv yə'ziru min əfusihim. Və yaxud veya özürləri qəbul edilməyəcək hala düşmədikcə onlara bəla, həlak gəlməz. Çünki Rabbimiz Qur'an-ı Kerimdə Ə'raf surəsinin 5-ci ayəsində belə buyurur. Fəmə kənə dəğvəhum iz cəəəhum bəsuna illə ən qalu innə künnə zalimin. Əzabımız gəldiyi zaman onların yalvarışları, Ya Rabbi, Ey Rabbim, biz həqiqətən zalim kimsələrdən olmuşuq, deyə günahlarını etiraf etməkdən başqa bir şey olmadı. Əziz qardaşlar, bu Ə'raf surəsinin 5-ci ayəsi əslində bizim üçün bir ibrət olması lazımdır. Çünki şərt deyil ki, Allahın əzabı gələndən sonra Allahı idrak edək, dərk edək, ona dönək, ona dua edək, ona ibadət edək. O əzab gəlmədən əvvəl də bunları, bu ibadətləri, bu yalvarışları, bu duaları edə bilərik. Şərt deyil ki, qiyamət qopsun, o zaman tövbə edək. Onsuz da o zaman tövbə etsək, tövbəmiz qəbul edilməyəcək Allah Azza və Cəllə tərəfindən. Və o zaman imanımızın da faydası bizə olan deyil. O qiyamət gəlmədən əvvəl
ölüm gəlib bizə çatmadan əvvəl, Allahın əzabı bizə gəlmədən əvvəl, ona dua edək, ibadət edək, onu zikr edək, hatırlayaq. Və Rabbimiz bunları bizim üçün bir düşünək, bir ibrət alaq, bir təfəkkür edək deyə zikr etmiş, beyan etmişdir bizlərə. Və Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, elə bir zaman gələcək ki, لا تقوم الساعة حتى يمر الرجل بقبر الرجل فيقول يا ليتني مكانه. Elə bir zaman gələr ki, bir insan, bir kimsə, bir şəxsin qəbrinin yanından keçər və onun yerində olmaq istəyər. Bu zaman gəlməyincə qiyamət qopmaz buyurur. Hətta mə zahara fi qavmin, bir topluluqda üzə çıxmadığı müddətcə, ər-riba və zina, zina və faiz, riba üzə çıxmadığı müddətcə onlara əzab gəlməz. Elə ki, bunlar üzə çıxdı mı, illə əhəllu bi ənfusihim iqabəllah, o kimsələr Allahın əzabına düşər olarlar. O kimsələr Allahın əzabına layiq və müstəhəq olarlar. Rabbimiz bizləri bu olan hadisələrdən ibrət almağı nəsib məsər qılsın. Bizləri rızasına uyğun əməl sahibi olan qullarından biri olmağı nəsib məsər qılsın. Bizləri dindən, imandan, İslamdan ayırmasın. Və bizi müsəlman olaraq yaşatıb, müsəlman olaraq ruhumuzu təslim etməyi nəsib məsər qılsın. Amin ya mu'in. Vəssalatu vəssalamu alə rəsulina Muhammedin və alə alihi və sahbihi ecma'in.